Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi müğənni Rəhim Rəhimli gecə saatlarında vəfat edib. Sənətçinin prodüseri Həmzə Məmmədli axşam aza açıqlamasında onun dəfin olunacaq yeri bildirib. O qeyd edib ki, mərhum bugün saat 12-də Bülbülə qəbrəstanlığında dəfin olunacaq. Allah rəhmət eləsin, yeri cənnət olsun.